Yaşıl Dünya naminə Gül Əkmə günü təbiətə sevgi və qayğı göstərməyin vacibliyini vurğulayan bir təşəbbüsdür. Bu günün məqsədi ətraf mühitin qorunması, şəhərlərdə yaşıllığın artırılması, hava keyfiyyətinin yaxşılaşdırılmasıdır. Həmçinin Gül Əkmə yalnız estetik gözəllik yaratmaqla qalmır, təbiətin tarazlığının qorunmasında da köməkli edir. Biz də bu layihəyə qoşulmalı özümüzə borc bildik və məktəbimizin həyətində güllər əkdik. Biz hamımız təbiətin bir parçasıyıq və onun verdiyi gözəlliklərdən faydalanırıq. Ağaclar bizə təmiz hava verir, heyvanlar və quşlar bizim dostlarımızdır. Çiçəklər və bitkilər isə bizə gözəllik qatır, amma bunlar bizim qayğımıza ehtiyac duyur. Təbiəti qorumaq üçün hər birimiz kiçik addımlar ata bilərik. Məsələn, çuraq qırıntılarını quşlar və küçələr zibil atmadan təmiz saxlayar və suyu israf etmədən istifadə edə bilərik. Unutmayaq ki, kiçik addımlar birləşdikdə böyük dəyişikliklər yarada bilər. Gəlin, hamımız təbiəti qoruyaq. Çünki o bizə gələcəyimizi verir. Yaşıl dünya üçün əlimizdən gələni edək.